Selamlar, kanalıma hoş gelmişsiniz. Sizi kanalımda görmeye çok şadım. Kanalıma abone değilsinizse abone olmayı unutmayın. Bugünler hava çok serindi. Ümumiyyətlə neçə günlerdir belə de artık. Bildiğiniz mən donuram. Bugünlerim yorgan çıxardacağım. Çünkü gece durup özümə yorgan götürmədiyimə göre aşırı derecede özümü söymüşəm. Dəhşət üşümüşəm çünkü. Bugün yorgan çıxardacağım. Belki xalça sarıldım qonağı otağına çünkü. Bildiğiniz, mənə görə qış gəlibdir. Ölürəm soyuqdan. Bu günlərim sentyabrın 3-üdür. İnşallah bu videonu sizinlə sabah paylaşacağım. Yəni ki, günü-gününə gəlib çatmışam video paylaşmaq üçün. Bu arada yazanlarınız olurdu ki, videoların nə başlığı var, nə sonu var. Bilirəm, bu aralar biraz başım çox qarışıqdır. Həkimə get gəl, nə bilim, Nazlı məktəbi ilə məşğul ol. Sinif grubu açılıbdır, məktəbə gedib gəlmişəm, çox şeylər oldu, amma çəkməmişəm. Çünki çox qarışıqlıq olanda video çəkməyə də vaxtım da qalmır, həvəsim də qalmır. Ona görə üzrlü hesab edin. Çalışacağım ki, vaxtı-vaxtında videolarımı çəkə bilim və sizlə bölüşüm. Bu arada yenə mən altdan üstdən geymişəm. Bu mənim təbii ki, sevdiyim koftandır. Bir de bundan sonra kış fəslinə keçəndə de kırmızı jaketim var. Onu çok görəcəksiniz əynimdə. O da imişli saxlayır ona göre. Hələ ki bu payızdır. Belə, indi ilk növbədə paltarları atacağım yuyulmağa. İnşallah ki dayanmadan yağış yağır. Heç olmasa bir balaca quruyacaq qədər quruyar ki, mən sonra onu evə ata bilim. Elə buluddudur göy. Yürək. Ne yapıyoruz? Getirin paltarları, atım yiyorsun. Otağı toz soranladım, stulu falan yerine çektim. Xalçanı da getirdim, attım bura. Artık bundan sonrasını mən eləyə bilməyəcəm. Çünkü belim narahatdır. Bunu bunun altına salmaq lazımdır. Bir kenarını da bu tarafa, divanın altına salmaq lazımdır. Onun için qaynımı zəng elədim, çağırdım. İnşallah gün ərzində gəlib kömək eləyəcək mənə. Bir de Nazlının yatağını döndürmək lazımdır.
Burada da dağ yaratmışam. Hal-hazırda hava tutkun olsa da o kadar güzel hava var çölde. Böyle hava sakitleyip ben axı yorğanları çıxartmışam. Hava gerek sakitliyə. Bu şalvarı da ipten yığmışam. İpten deyəndə kapının üstündən dünən yumuşdum. Yine yağış yağdı, keçirdim evə. Getirmişim. İşlerimi bitirim. Toz almaq işleriyle işim qutarsın. Yeri yağışla. Sonra yay paltarlarını istəyirəm yığışdırmaq. Ansız da şortik falan giymirəm artıq. İstəyirəm onları götürüm. Şalvarları çıxardım. Buraları söküb tökmüşəm. Bu nazlıdır. Hər yerə hoppanır. Işığı yandıraq, qaranlıqdır. Bu çantanın içərisi bizim zəlzələ çantamızdır. Yayı geyimləri vardı içində. İndi onları çıxardım. Qalın şeylər qoyuram. Çünki artıq hava soyuqdur. Da corablar, alt paltarları. Burada da belə bir dənə ədyal var altda. Bir dənə nazlı üçün belə ədyal var. Bir de Nazlı'nın paltarları kalın,
Benimkiler şimdi Eşo'da da koyacağım. Bir iki tane koymuşum. Bir iki tane de kofta koymuş ya. Ha bir de şal var koyacağım. Bu otaqla işim bitdi. Həm sildim, həm tozları anladım, həm tozları aldım, həm pasteli dəyişdim, yoğanladım, həm dolabı düzənlədim. Qışlıqları, yaylıqları ayırdım. Ayırdım deyəndə ki, bu qutunun içərisində yay paltarlarını yığıram. Qışda da qış paltarlarını, yayda qış paltarlarını, qışda da yay paltarlarını yığıram. Şey, o qədər. Elə çox bir şeyim yoxdur. Burada papamın bizə gələndə, gedəndə, nə bilim, dəyişik paltarları, dəsmalı falan, məsməkan, belə şeylər var. Bura Elşadın daxılıdır. At geyimləri, corabları belə səbətdə saxlayıram. Burada da bir iki dənə koftası var. Bu da mənimdir. Elə gördüyünüz kimi, həmişəki kimi belə qişən səliqə ilə yığdım. Tüm koftalarım, şalvarlarım, ev geyimlərim də burada. Bu qədər. Burada da çölə geyinləsi bir iki paltar var. Orada tok var. Ona görə ora deşikdir. Dolabı deşmişik ki, lazım olanda tokdan istifadə edə bilək. Şu, bu qədər. Bunlardan Nazlı'nın otağına gedir. Qaldı buradakı dağınıqlıq. Bunları indi aparıb öz otağıma yığacağım. Hətta bu dolabın içərisində olanları, Nazlı'nın dolabında olanlar. Çünki Elvin gələndə qəşəng rahat fırlada bilsin. Ağır olmasın deyə. Pal-paltar falan nə varsa keçirdəcəm o birisi otağa. Bir də Nazlı'nın dolabını düzənləyəcəm. Onda yay geyimlərini yığışdırıb uzun qollarını səliqəyə salacağım. İndi bunları buradan belə batan başlayım. Hop, hop, hoplatalım kız. Azıcık alttan, azıcık üstten çıkkıdı çıkkıdı çıkkıdı. Ne
Verirsen. Al tartı kirsen. Yok bir. Benim soğanı soğala. Haydi haydi haydi. Dedi ki şuraya aparsam buraydı bu şambalin onunla mani şambalin Gelay müşteri. Kızıldan da dişleri. Sen 6'dan durma saat. Saçımı başımı yoladım. Kudu kız elə bil. 6 olan kimi gəlib durur yanımda. Ana. Ana. Məktəb vaxtı mənim başlayacağım. Nazlı. Müştəri geç. Otağında daha xərçəni düzəltdik. Elvin gəlmişdi qaynım, amma çəkə bilmədim. Belə xərçəmiz belədir. Göstərim sizə. Bunu mənə rəhmətlik nənəm verib. Çox bəyənirəm. Kənarlar biraz yaşıl rəngdədir. Çox da deyil amma. O qədər də heç göz yoran deyil. Çox qəşəng, çox bəyənirəm. Bir də otağın bu tərəfindən baxın. Ya, çox şirin oldu. Ümumiyyətlə xərçə evə gözəllik verir məncə. Nazlının otağını dünən çəkə bilmədim sizə. Ona görə bugünlərim dedim çəkim bitirim. Sonra videonu redakt edib axşamı sizlə paylaşım. Nazlının dediyim kimi yatağın başını digər tərəfə çevirdik. Burada hələ ki, bunlar durublar. Bunlar hələ hamam hazır olana ki, burada qalacaqlar. Sonra isə ölçəcəm. Əgər yerləşsə, istəyirəm ki, Nazlılara rəsim çəkib atım. Sonra istəyirəm ki, əgər yerləşsə, bu şkaf hissəni, yəni penal şkaf hissəni digər tərəfə keçirtmək ki, orada olsun, ardınca bu birisi şkaf gəlsin. Üzbəyüzündə də yenə bu olsun, yəni bu da divara geçsin. Elə düşünürəm ki, elə daha rahat olar, daha gözəl görünər üz-üzə olsa. Yerləşsə elə eləyəcək, yerləşməsə elə belə qalacaq.
Başını bu tərəfə keçirməkdə məqsədim, dediyim kimi, qışda pəncərədən soyuq vurur, ona görə də başına ziyan eləməsin. Belə, hələ ki planlarım belədir. Belə çox da xoşuma gəldi. Sonra şkafın ayaqlarını bağladıq. Daha doğrusu ayaq bağladıq şkafa. Belə də çox qəşəng göründü. Həm altını təmizləmək rahat olacaq mənim üçün, həm də həqiqətən istifadə baxımından da rahatdır. Görüntü olaraq da məncə elə qəşəng görünür. Elə üstündəki dolab üstündə də qala bilər. Heç bir problem yoxdur. Bura Nazlı oyun evi olaraq istifadə eləyir. Gördüyünüz kimi oyuncaqlarını yığıbdır. Müəyyən yaş dövrünə qədər də oyuncaqlarla oynamasına icazə verəcəm təbii ki. Sonrası da Allah kərimdir. Baxarıq hal vəziyyətə. Buradan biraz yer var gördüyünüz kimi. Nazlım bu arada yatağı büyükdür. Normal ölçülərdən biraz böyük elətdirmişdim o vaxt papama. Burada da yuxum gəlir. Burada da yenə də həmçinin biraz ölçəcəm. Görüm əgər yerləşərsə, çox istəyirəm ki, o dolab o tərəfdə olsun. Yerləşməsə heç nə dayım. Yeniyə bilərik ki. Ləhnazın dərs kitablarını falan çıxartmışam. İnşallah bu günlərim onları çantasına yığacağım, geyiminə hazırlayacağım. Çünki sabah inşallah 15 sentyabrdır. Onu artıq 15 sentyabr vlogu olaraq bugündən başlayacağım çəkməyə, geyimlərini, çantasını falan yığıb hazırlayıb. Sonrası isə davam eləyərik. Sabahki gün üçün. Bu qədər. Otağımız da belədir. Bugünkü vlogumuz da bura qədər olsun. Ümid edirəm ki, videonu bəyəndiniz. Bəyəndinizsə, bəyən butonuna basmağı unutmayın. Daima bizimlə qalın. Sağ olun. Gələn vloglarda görüşərik inşallah.